Bu kəsə Cəbrayılda 5 il əvvəl ermənilər tərəfindən inşa edilib. 5 il əvvəl tikilən bir tikili təbii ki, bir ərazinin tarixinin bir parçası ola bilməz. Hələ 2016-2017-ci illərdə Ermənistan mediasında Cəbrayılda kilsənin tikilməsi ilə bağlı məlumat gedərkən, Azərbaycan Xarici İşlər Nazirliyi buna münasibət bildirərək qeyd etmişdi ki, işğal altında olan ərazilərdə qanunsuz tikinti aparılması Cenevre konvensiyalarının və beynəlxalq humanitar hüququn tələblərinə ziddir. Cəbrayılda və işğaldan azad edilən digər rayonlarımızda heç vaxt ermənilər yaşamayıb və bu ərazidə onlara aid heç bir tikili olmayıb. Cəbrayıldan olan ziyalı Əmrah Balacayev doğma şəhərinin hər küçəsini, hər addımını yaxşı xatırlayır. Deyir ki, işğaldan azad olan torpaqlarımızda ermənilər bir daşı daş üstündə qoymayıb. Evlərimiz, məscid və qəbristanlıqlarımız yerlə yeksən olunub. Cəbrayılda salamat bir evin qalmaması onu deməyə əsas verir ki, işğal dövründə də burada erməni olmayıb. Bəs maraqlıdır, ermənilər 5 il əvvəl bu kilsəni kimin üçün tikib? Orada bu kilsəyə gedərək ibadət edəcək heç kəs yaşamadığına görə məlum məsələdir ki, bu tikili hərbi məqsədlər üçün inşa olunub. Ermənilər yaşayırdısa, onda yaşadıkları yeri saxlayardılar. Cəbrayıl rayonunda yaşamadıklarına görə heç bir yaşayış məntəqəsi bir dənə də olsun ev qalmayıb. Şəhərin yuxarı hissəsində restoran idi. Ondan sonra mağazalar vardı, sağda un vermək vardı. Ondan sonra aşağı gedirdin, deməli, İspalkomun binası idi. Erməniyə aid heç bir əlamət olmayıb. Kilsənin tikildiyi 2016-2017-ci illərdə ATƏT-in Minsk qrupu həmsədrlərinə bu məsələ ilə bağlı müraciət olunmuşdu. Yerində monitoring aparan vasitəçilər kilsənin tikintisinin qeyri-qanuni olduğunu bildirdilər. Hətta göstərildi ki, bu əslində kilsə deyil, əskərlərin ibadəti üçün nəzərdə tutulmuş obyektdir. Ümumiyyətlə, işğal dövründə Ermənistan tərəfindən bu ərazilərdə inşa edilmiş bütün tikililər qanunsuzdur. Xristiyan Alban abidələrini saxtalaşdıran, içərilərində saxta süni ikonalar yerləşdirən, onun xarici görünüşünü söküb dəyişdirən, Alban xaç işarələrinin əvəzinə, həm də nişandaşların əvəzinə erməni nişandaşları, erməni xaç daşları yerləşdirən ermənilər indi Azərbaycana bu formada böhtan atmaqla məşğuldurlar. Hansı ki, bir mənalı şəkildə demək olar ki, Cəbrayıl ərazisində ermənilər heç vaxt yaşamamış, burada onların dini abidəsi olmamışdır. Bunun tam əksinə olaraq ermənilər bir vaxtlar işğalda saxladıqları ərazilərimizdə yüzlərlə, minlərlə mülki, dini, mədəni obyektlərimizi dağıdıblar. Məscidlərimizi dağıdıb qalanlarında da donuz saxlayıblar. Bunu həmin ərazilərdən çəkilən kadrlarda bütün dünya görür. Azərbaycanın erməni vandalizmini dünyaya bəyan etdiyi bir vaxtda ermənilərin niyyəti bu işə zərbə vurmaq, beynəlxalq ictimai rəyi çaşdırmaqdır. Maraqlı olan odur ki, niyə bu kimi yüzlərlə məscidlər, obyektlər barədə BBC süjetlər yayımlamır, əvəzində çirkin erməni təbliğatının alətinə çevrilir. Bundan əlavə Azərbaycanın irsini qəsdən hədəf alan, bir vaxtlar işğal olunmuş ərazilərdə mədəni təmizləmə və çoxsaylı hərbi cinayətlər həyata keçirən, o cümlədən 927 kitabxana, 60-dan çox məscid, 44 məbəd, 473 tarixi məkan, saray və muzeyi dağıdan Ermənistanın Azərbaycanı ittiham etmək üçün nə hüquqi, nə də mənəvi haqqı var. Ülviyə Zülfüqar, Mirəsul Cəfərov, ATV Xəbər.